Qədim bir əfsanəyə görə bir gün insan qəlbindəki duyğular bir yerə yığışıb gizlənpaç oynamaq qərarına gəlirlər. Gözlərini yummaq nifrətin payına düşür. Hamı gizlənir, nifrət gözlərini açaraq bir duyğuları tapıb üzə çıxardır. Hamı tapılır, amma bir sevgi tapılmır. Duyğular birlikdə meşə boyu səpələnib hər yerdə sevgini axtarmağa başlayırlar. Bu zaman qəzəb bir qızıl gülçolunun arasından hıçqırıq səslərinin gəldiyini eşidir. Tapdım, tapdım deyə dostlarını yanına çağırır. Qızılgülçolunun ətrafına yığışan duyğular dəhşətli bir mənzərəyə şahid olurlar. Qızılgülün tikanları sevginin hər iki gözünü kör etmişdir və sevginin gözündən qanlı yaş axırdı. Qəzəb əlini uzadaraq sevgini kolların arasından çartdı və üzünü duyğulara tutub dedi: "Saf sevgi bugün bir oyun naminə gözlərini qurban verdi. Mən dəlilik heç zaman sevginin əlini buraxmayacağam və onu qəlbdən qəlbə dünyanın sonuna qədər gəzdirəcəm. Sevgi harda, dəlilik orada olacaq."